Vicdan Hakkı serialı başlıyor. Neyto. Ha? Ha Neyto, sen dedin ki 2000 alırsan. 500 mənim, 500 gələnim, 1000 də sənin. İşi sən danışmışsan da, hal almaz. Sağ ol. Bir söz demədim ki. Yox. Amma bayramın canı üçün şor qiymətinə danışmışsan. Qardaş, fakt adam uğurlamışıq da. Uğurlamaq nətər olur. İndi nə olsun dədə söz lazımdır verir. Bilirsən nə demək istəyirəm? İndi mesaj yazmayacaq ki, güya falan qədər istəyəcək. İstəyəcəyimiz güya olmasın, həqiqətən olsun. Özümün uşaq özü dedi ki, siz məbləği deyin, mən taparım. Dədəmdə olmasa da taparım. Elə şey olmaz. Niyə olmur ki? Artıq pul baş yarır, Allah qoyaq cibimizə də. Qazana girmiş isə yeyə çıxaqda da niyə yalıyırıq? Buyurun, mən o kişilə salam mülük eləmişəm, mənim ondan haqqı salam var. Kişi deyəndə bir ağızlı yaxalı danış. Kişiyə bax, öz oğlunu qaçırtdırır ki, nə var mənim razı olmadığım qızı alır. Üç dəxli var. Yox, elə şey olmaz. Niyə olmur? Niyə olmur? O kişi niyə razı deyil oğlunu o qızla evlənməklə? Namus məsələsi deyil ki. Geç danışmaya. O da vəssalam da. Ama ben o kişiye o sözü deyə bilmərəm. Ben onunla o söhbəti eləyə bilmərəm. Ha, sen çıxma da orda. Çəkil dur kənarda. Bir dənə hədinə. Özümün hədinə. Ben bu məsələni həll edim. Nə şiş yansın, nə çabam. Nə deyirsən? Hamısı üstünə baxıram. Nahaq tərəfini görmürəm. Ocağı təzdən qaladız. Neyto? Necə gəlib çıxdın? Sən get duz getir da. Duz? Bu da elə. Yaxasından geri tələməklə döyül ki. Nə deyirsən, Neyto? Ya Allah! Sən bir elə də qarduskadan götür, apar ver uşağı. Neyto. Sən o dünyaya inanırsan, Neyto. Hı. Bin dənə günah eləmişik. Bəlkə bu işə görə Allahın bizə yazığı gəlir cənnətə bax. Nə deyirsən? Fuadın telefonu kimdədir? Hə, məndədir. Yaz da yaz. Yaz göndər. Nə qədər yazım? 100? Danışmışdıq da. Özü 30-40 demişdi. Mən dedim 50 yazıq. 50 azdır. Bayramın canı üçün 50 azdır. Bayram, 50 yazıq ki, heç olmasa tapa bilsin da. Tapa bilmiş, gedib qudasından alsın. Sənə düz deyirəm. Bəlkə bu işə görə gibi qudası ilə barışdı. Mən ölüm safa bir şey görmüş olduq. Yazın. Yaz da yaz, yaz, yaz. Kartoşka yiyirsən, hə?
Ha, bunu adam kim verebilmirsin? Eşşey özünsən. Danışığa fikir ver. Dedim eşşey sən tükündən axmarı çalır. Danışığa fikir ver, hə? Dur ayağa, dedim eşşey sən. Ha, sonra nə deyirsən? Sən o səni diri yara, mal çəpdik. Bu da dönəm. Götür. Adam olmadın da sən. Kartofdan qalıb. Oğlum əlimizdədir, sağ salamatdır. 100 min pul lazımdır, gecikdirmə gecikərsən. Neytullah, biz 50'ye danışmıştık axı. Yüz nedir Neytullah? Bu nömrəyə zəng çatmır. Xahiş edirik, biraz sonra zəng edin. Lənət şeytana. Telman Fuat yoxdur. Onun başında nəsə bir iş var. Kamilgilin də xəbəri yoxdur. Onların da bir xəbər çıxmadı. Ürəyim partlayır, onun başı əldə deyil. Yoxsa bir xəbər çıxardın deyənə qədər. Gəl, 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 gedək polisə. Burada daha gözləməkdən bir şey çıxmaz. Nə deyirsən, neysən? Deyirəm, gedək polisə deyək uşağımız itib. Bəlkə bir şey öyrənə bildik. Səsə salma, Şəfiqə. Uşaq sağ salamatdır. Mənə xəbər göndəriblər. Dedim ki, Şəfiqə, həyəcanlanma. Mənə mesaj göndəriblər. Fuad sağ salamatdır. Sənin mesajı kim göndərib? Fuad hardadır? Əşi, bir sakit ol da. Qorxulu heç nə yoxdur. Uşaq sağ salamatdır dedim. Sadəcə olaraq polis deyirlər. Telman. Şəfiqə, özünü ələ al. Polisə də xəbər vermək olmaz. Hər apardıqlarını bilmirəm. Polis deyirlər. Thank you.
Ooo İmran müəllim. Buna göre Rus dilini kamil bilirsin. Bu ne gelişte? Hürleme! Yusuf, kaç? Hürleme! Adam kimi danış! Sen kişi görsen, sen kişi olsaydın, hünerin olardı. Hünerin çatmadı ki. Adam kimi, kişi kimi kapımı dövüp kızıma elçi gelsen. Aramızda her ne olmuştu olmuştu. Eğer sen adam olsaydın, oğluğa hatır kızıma elçi gelerdin, iradetince. Senin kişiliğin çatmadı ki, uşağına göre, oğluna göre bu adımı atasan. Belli oldu ki, sen hiç gayretli ata da dörsen. Pıfır sen mücver. Birze, İmran birze, ömür boyu Allah'a yalvaracağım ki, oğlun sen okşamasın. Pıfır sen mücver. Bir deli şeytan deyir ki, bunun... Qələti gələ! Dilini uq səsini də kəs! Deli şeytan deyir ki... Qulağını da sallaşağı, nə deyirlər qulaq az. Mən də yaxamı qırağa çəkmirəm, ha İmran. Mən uşağın dayısıyam. Bu günah bizə də aiddir. O kişi nə deyirsə, düz deyir. Kamil, bir gün gələcək, bu sözlərin hamısını yedizdirəcəm Yusifə. Mən bilmirəm nə baş verir. Onu bilirəm ki, mən kiminsə güdazına gedirəm. Mənim oğlum ərköyün ola bilər, amma tərbiyəsiz döyür. Nəyə çağırıbsan mənə? Çağırıbsan ki, bu Dədə Qorqud ağzına gələni desin, sən də qulaq asasın, ha?
Gel otur İmran, otur. Ben sizin ikinizi de yaxşı başa düşürüm. Övlad ne demekti, ben de bilirim. Ama sizin işiniz belə götürəndə xeyir işdir, problem deyil. Gecə tezi barışacaq sizə. Zülüm məndədir İmran, məndə. Hey İmran. Allah axırını xeyir eləsin. Deyəsən başımıza bir iş gəlir. Ne olub ki? Səndən qabaq Şəfiqə gəlmişdi. Deyir iki gündür Fuad yoxdur. İki gecə də evə gəlmir. Qız da qalıb orada tək. Məcbur oldum, zəng elədim ki, yola salsınlar. Gəlir bugün. Bugün? 3-4 saat burada olar inşallah. Yaxşı, bəs qaydanda hara gedəcək? Nə? Qızı deyirəndə, Nərgizi. Qaydanda hara gedəcək? Sizə gələcək, Telmangilə gedəcək. Deyirsən, Fuat yoxdur, ona görə deyirəm. İstəyirsən, bizi aparın. Hə, yox, hə, şey. Nə siz deyirsən də? Vüsal qızı evə gətirməyik. Vüsal aləmlə dəyəfsizdir evdə bir-birinə. Yox, ey, olmaz. Bəs nə tər eləyək? Qoy sağ-salamat gəlsin İmran. İnşallah. Özündən soruşar, hara istə sonra da gələr. Bəs bu Fuad hara getmiş olar? Getmək söhbəti dövləyək. Yoxdur, yoxa çıxır. Bəs Telman nə deyir? İmran, mən Telman görmüşəm. Ağzımda bayaqdan sağa söz danışıram. Deyirəm, Şəfiqə gəldi. O dedi, ondan eşitmişəm. Bəs Şəfiqədən soruşmadı? Soruşdum. Nə dedi? Nə deyəcək? Deyir, o da narahatdır. Səni də ona görə çağırdım. Deyirəm, bəlkə Telmanla görüşəsən. Görüşüm, nə soruş? Telman nə deyəcək? Telman bir şey bilirdisə, arvadına deyərdi də. Day, sənin üstünə niyə göndərirdi? Kişiyik də. Bəlkə elə məsələ var ki, heç arvadına da deyəmir. Bəlkə qumarda puludur. Bəlkə verəcəyi var, verəmir. Bəlkə kimdənsə də ədavət aparır. Evdən gizlədir. Bəlkə kimsə haif çıxır İmran. Nə məsələdirsə, özü bilir də. Gedim də. Kamil müəllim. Gedim. Allah eləsin, kürəkəninin başı öz əlində olsun. Amma bir şey yaddan çıxartma ki, hər dəfə quyruğun qapı arasında qalanda, işin bu urvatsız tutduğun yeznənə düşür. Belə qoy görüm, bu köpəy oğlu hardadır? Eşidirəm. Telman müəllim,
Axşamın xeyir. Axşamın xeyir İmran. Qulağım bir söz çaldı. Ona görə zəng eləmişəm. Nə söz? Bu Fuat məsələsinə görə də Atilla müəllim. Allah özü kömək olsun sizə. Hə, İmran, sözünü qısa elə. Tilman əlim, haradasan? Gəlin bir görüşək, söhbət eləmək istəyirəm. İmran, bu saat mənim başım işləmir, heç nə danışdığımı özüm də bilmirəm. A, Tilman əlim. İmran. Mənim görüşməyə nə vaxtım var, nə də səbrim. Məsəl var, deyərlər ki... İmran, dedim ki, halım özümdə deyil. Tək əldən səs çıxmaz. Səni başa düşürəm, bəlkə bir görüşüb məsləhətləşək. İmran, qəmişini çək də. O nə deyirdi? Heç nə, gəl. Gicdə bu. Bu niyə məndən belə danışır? Bədbaxt oğlu, bədbaxt. Bəlkə mən nəsə bilirəm, nəsə eşitmişəm. Bəlkə məndən bir xəbər göndəriblər. Bəlkə elə söhbət ki, telefonda deyə bilmirəm. Bu niyə belə eləsin, ha, Kamil? Ona görə ki, sən adam yerinə saymır, İmran. Mən deyə bilirdim, aranızda xətir hörmət var. Keç, keç. İkiniz də. İkiniz də eşşəksiz. Səndə də Lara da. İki ayaqlı eşşəklərsiz. İkiniz də qız böyütdüz. İkinizin də qızı qoşuldu, qaçdı. İkinizin də boyun yerə soxum. Hazırlaşmama. Başladı. Nə başladı? Həyası Sevda ilə dəli qardaşı Əbdül üstümüzə basqına gəlir. Buyur. Özü gəlir, gəlsin, başa düşdük. Qız anasıdır. Tabi, gicbəsəri də şiyanına salıb gətirir. Hikkə xanım Dilarə sənə zülm eləmişdi. Sevdaları da məni çər edər də. Hanı uşaq? Neyləmsə uşaq? Əl qolundan danışma məndən, əlivi sal aşağı. Nərmin! Nərmin! Səsini başa atıb bağırma, evdə yoxdular. Az! Az bu evin bir baş babanın kişisi var mı, deyə sözümüzü? Hanı uşaq qalayının? Hanı deyilmir oğlum? Hara gediblər? Hanı gizlədiblər? Az sizin qeyrətiniz çatmadı ki, adam balası kimi gələr suz qapıya qız istəyəsiniz? O küçük oğlum! Qız istəyirsə gələr üz qapıya anam balası kimi. Nə tələyəməsiz o siz? O siz bu xeyirli işləri belə murdarcasına görürsünüz? Sevda! Qardaşım xasiyyətin bilmirsən? Niyə yanına salıb gətirmirsən? Qar axtarırsan? Nə göz vidiyorsan dinlən də? Qızı oğlumu yanına qoşub göndərəsən deyilsən? Nə biraz bu? Haq ayıbdır. Danışanda söz və fikir ver. Ayıb nə das? Nə ayıb? Ev paltarında qız qaçırarlar, belə qız qaçırdılır. Nə bilərmiş bu? Afar. Yoxsa girib evindən çıxardır. Yəqin özün düşüb qoşubsan da, girsin evdən qaçırsın. Mən sənə oğva yalvarmamışam ki, mənim qızımı qaçırsın. Yəsiz görmüşsünüz, ay qız. Hə? And olsun Allahım, onu belə qoymayacağım, baxarsan. Mən bu naifini çıxacağım sizdən. Yoxdur da, evdə bir kişi yoxdur, ona deyim sözümü. Mən bura sizdən danışmağa gəlməmişdim. Sən nə kişi?
Sən özü kişi sayarsan, hə? Ne inadın bana? Neytullah, çərrətmə məni. Aç bu zəhrimarı görüm, haradasan? Bu nömrəyə zəng çatmır. Xahiş edirik, biraz sonra zəng edin. Əclaf! Kimə zəng eləyirdin? Nə? Deyirəm, bayaqdan kimə zəng eləyirdin? Əşə, onlara zəng eləyirəm də geri yığıram. Fuada zəng eləyirdin? Fuada yox, onlara zəng eləyirəm. Onların telefon nömrəsi səndə nə gəzir? Özün demirdin ki, Fuadın nömrəsinə sənə mesaj göndəriblər? Şəhədə, Fuadın nömrəsinə geri yığıram, zəng eləyirəm onlara. Mən də onu soruşuram da, deyirəm ki, Fuada zəng eləyirsən. Az boş-boş danışıb mənim başımı nə xarab eləyirsən? Fuadın əlində telefon var, telefon onlardadır da. Mən də Fuadın nömrəsinə zəng edirəm, yəni onlara zəng edirəm ki, bəlkə təsadüfən telefon açıq ola, mən də bir onları başa salam, onlarla bir danışam, yola gətirəm. Onlarla nə danışacaqsan, danışdıqlarını deyiblər də, istədiklərini deyiblər də, pul istəyirlər. Axtarıb tapıb pulu vermək lazımdır. Mən indi gecənin bu vaxtı gedim, kimin qapısını döyüm, kimdən pul istəyim, kimə yalvarım. Hər şey qurban olsun uşağımın bir telinə. Nəyim var, sağ, tala uşağımı qutar. Allahu əkbər. Elə danışırsan ki, elə bil mən uşağımı istəmirəm. Az mən bir günün içində nəyi satım, nə təhər satım, az kimə satım? Onda gəl gedək Kamildən borc istəyək. Kimə? Kamildən. Nəyi? Nəyi istəyim az Kamildən? Mən Kamilin ayağına gedib ondan borc istəyincə gedib elə özümə saram da. Sən getmə, mən gedərəm. Ara. Sən nəyə güvənib belə arxayın danışırsan, Sənin oğlunun taliyyə həll olur, Qurul göstərmək vaxtıdır, Telma. Sən getmə, mən gedərəm. Gedərəm də, yalvararam da, ayaqlarına düşərəm də. Az boş-boş danışıb səsini qaldırma, Sakit ol, görüm. Olardı. Az bir səsimi kəs görüm də. Alo. Alo, salam əleyküm. Telman müəllimdir. Bəli. Müəllim, təcili görüşməli iş var. Siz kimsiniz ki? Mən Neytullahın yaxın adamıyam. İş var, təcili görüşməli. Evinizin altında qarajdayam. Nə qədər vaxta düşə bilərsiniz, bir görüşək, söhbət eləyək. Başa düşmürəm, nə məsələdir ki? Müəllim, yorma da məni. Telefonda uzatmayaq. Düşürsən ya yox, gözlüyüm yoxsa gedirəm. Gəlirəm, gəlirəm. Bir dəqiqə gözlüyüm, bir saat gəlirəm. Allah ömür versin. Gəl. Tilman, kim idi? Onlar idi. Fuada bir şey eləməyiblər ki. Az bir qara qışqırıq salmadı. Qoy görüm kimdir, nə istəyir məndən. Tanıyıram bəyə.
Ata. Gel gide içeri. Aynen öyleydi. Səfil hanım. Gerek köyün evi satmazdın. Satmasaydım yakin ki gelip orada kalacaktım. Daha gelip buna sığınmazdım. Eyb yok. Senin gibi meseleni halledelim. Elə bildim yenə məni danlamağa gəlmişsən. Kişi sözü yaxşı sözdür. Amma onu da çox deyəndə qiymətdən düşür. Sənlə bu mövzuda bir dəfə söhbətimiz oldu, bitdi. Mən dedim, sən eşitmədin. Təkid eləməyə də ki, nə haqqım var, nə özüm. Yaxşı gedənin ki, ged aeroporta, Nərgiz gəlir onu qarşılam. Nərgiz hara gəlir? Hara gəlir, nədir? Bura gəlir də Bakıya gəlir. Niyə qayıdır ki? Fuatla gəlir? Yox, tək gəlir. Hə, Fuatgil orada qaldı. Fuatgil nədir? Ata o gün Fuat bura gəlmişdi. Dedi ki, anamı da götürüb getmək istəyirəm müzeyə. Biletlərini də almışdım. Yox. Fuat getməyib ora. Nə Fuat gedib, nə də anası. Bəs Fuat anı? Deyəsən, onun başında nəsə iş var. Başa düşmədim. Valla, elə bil ki, biz kimsə də qarışına keçmişik. Elə bil kimsə də nəfsinə tuş gəlmişik. Başımız qalma qaldan açıb burada. İki gündür Fuat yoxdur ortalıqda. Ata, başa düşmədim. Fuat yoxdur nə deməkdir? Necə yəni yoxdur? Nərgiz də ona görə gəlir. Mən zəng elədim, çağırdım. Atası nə deyir bəs? Atasını görməmişəm. Anası gəlmişdi, o dedim. Nəysə, müzakirə açmayaq. Gəl, gəl, get, geyin. Get, Nərgizi get. Sonra gələk başımıza nə iş gəlir. Bunu da götür. Başında gözlərim sən. Ata, mən Nərgizi hara aparım? Harada qalacaq Nərgiz? Özü hara deyə soram. Amma... Anan barədə heç nə demə. Dərdim üstə dərd gətməyək. Qoy bilməz. Sənin başında gözünü yapıp gel, tez gel. Alo, Telman müəllim, gəlirsiniz? Hə, sizin binanın altında qarajdayam. Hə, gözləyirəm ki.
Akşamınız xeyir müəllim. Əlinizdə nə qədər var? Puldan düzəldə bilmirsiniz. Nə pula bala? Mən... Neytullah hanı? Özü hardadır? Sən niyə göndərib? Hə, müəllim. Başımıza iş gəlib axı. Yadımdan çıxdı orasını deyim. Neytullah qardaşımızın heç başı öz əlində deyil. Bir iş görmüşdü, alınmadı. Nə olub ki? Şi, uzun söhbətdi, nəysə. Hə. Neytullah qardaşımızı girov götürüblər. Pul istəyirlər bizdə. O da mənə göndərdi. Dedi, get müəllimə, vəziyyəti başa sal. Yaxşı adamdır. O sən köməkliyə eləyəcək. O, 100 mindən nəsə düzəldə bilmirsiniz. Mənim uşağım hardadır? Hanı Fuad? Oğlumu deyirəm, Fuad hardadır? Pulu soruşuram, Əlində nəsə var, nəsə düzəltmirsən, nə qədər düzəldərsən? Bir sutka vaxt qoyublar. Sən nə pul söhbəti salmışsan, Mən... Mənim Neytullu ilə kişi kimi öz söhbətim olub. Sən kimsən, araya girmişsən? Mən heç səni tanımıram, səni heç mən görməmişəm. Tanış olaq da, Mustafa. Mən Neytulla... Biz Neytullu ilə tamam başqa şey danışmışıq. Biz Neytullu ilə pul söhbət eləməmişik. Mustafa, qardaşım. Biz Neytullu ilə tamam başqa şey danışmışıq. Bak, nə danışmışsan, özün bilərsən. Mən sənə vəziyyəti başa salıram. Sənin işin çətinə düşmüşdü. Neytullu özün riskə attı. İndi onun vəziyyəti ağırdı. Qərəz, bayaqçı nömrə mənim nömrəmdir. Zəngivi gözləyirəm. Öz də polisə xəbər eləsən, inşallah eləməzsən. İndi vəziyyəti özün başa düş. Sən oğlumu çox istəyirsən, biz də Neytullanı çox istəyirik. Bir sutka vaxt qoyublar. Gör, nə inirsən. Axşamın xeyir. Haradaydın? Niyə belə geç gəldin? Acılığın var. Nəsə hazırlayın. Sənin bu işdən xəbərin var idi?
Çünkü benim kulağım böyle bir söz çalmıştı. Sen demiştin. Daha gençti. Vallahi hiçbir salda pis uşak. Ne dedin? Heç nə. Hələ bildim, həmişə təmiz deyil, ne dedin? Sən niyə ağlayırsan? Kamil dayı. Görəsən niyə gəlir? Dayım da da başçının evinə gəlir. Nə də olmaz? Bu vaxt xeyir ola. Yəqin xeyir dua verməyə gəlib də. Əminsən? İnanmırsan? İnanmırsan gəlməniz gərək. Nədən? Deyim də, nə desə gərək belə orijinal mərz olsun. Elə beləsini istəmirəm. Dayın gəldi çatdı, tez elə. Tapdım. Kim mərzi utdu, uşağın adını o qoyacaq. Bəh-bəh-bəh-bəh, mübarəkdir. Allah xoşbəxt eləsin. Gəl, ay gənc qaynana, gəl. Gəl qaynana bacının üzündən öpüm. Allah xoşbəxt eləsin. Sağ ol, ay Kamil, üzün ağ olsun. Mama, bu təbrikdən sənə də pay düşür, gəl səni də. Ha, Kamil, xoş gəlibsən. Sağ ol, İmran. Buyur, əyləş. Sən də ağlayıb qutarandan sonra bura bir çay verərsən. Bəki canım? Yuxarda. Bəy dadaş, harada sana? Hadi aşağı düşürdü gelin. Gördün, dedim de təbrik eləməyə gəlib. Dayı mənim de tanıyıram da. Deməli, mərci mən utdum. İnşallah sağ salamat dünyaya gəlsin, adını qoyarıq. Barış. Çağırır. Dayı demişkən, telefonda kontur var. Var. Dayı va zəng elə, gör necədir. Deyəsən, bək deydi.
qaydadaş. Təbrik edirəm. Oğullu qız doğasın. Ama birinci ve axırıncı dəfə olsun. Özündə restoran seç demək mənə düşmür. Hansı restoranı bəyənirsən adını de. Sənin toyunu dayının özü eləyəcəkdir. Boşu böyle olur. Ama yəqin ki qalarsan da sən uyu. Hə, afaq deyir qalın. Qalın olası da. Mən gedim, tələsirəm, işim var. İmran, bir dəqiqə gəl bura. Söhbətim var səninlə. Özge vaxt dilin basıb bizi yiyir. Nə oldu? Dayıva bir təşəkkür eləyərdin də? Nə başın salıb aşağı utanan adam var kimi durub? Ad cəmaatın qızın qamarlayıb qaçırdanda heç utanmırdın. Validə Sultan, dünyanın ən yaxşı oğlu da, qızı da. Elə nəvəsi də sənin payına düşüb. Giləylənmə. İmran, sən ant verirəm nəyə inanırsan ona. Düzünü de. Telman hiç evveller senden aclanışır. Gemişini çek, zat belə de təhkramı sözler deyil. Yadıma gelmir. Bilirsen niye sor? Bayağı sen benim yanımına gedenden sonra fikirleşirim. Bu adamın ağzında acı sözü varsa mənə deyebilir. Sana niye üzüldüm, kəsildim söhbət eləməlidir ki? Mənə də qəribə gəldi. Ay, sağ ol. Deyək ki, oğluna əsəbidir. Başından ki, keçməyir. Bəlkə nəyəsə arxayındır, ona görə belə rahatlanışır. Nəyə arxayın ola bilər ki? Nə bilim? Sənin nəsə fikrin var? Yox, fikrim yoxdur. Fikrim yoxdur. Ama sizin telefon danışığından sonra canım bura biraz rahat düşürdü. Niye? Mən Kamilin canıçı deyirəm. Telman nəsə bilir bizdən gizlədir. Yoxsa ata olan adam belə rahat danışamaz. Nəsə varsa Kamil. Bir günə, beş günə üstü açılacaq. Bəli. İşdi şayet. Telman təzdən nəsə zəng eləsə mənə de. Xəbərim olsun. Baş üstü. Başım var olsun. Danışdığımız kimi bu barədə heç kimə heç nə demirsən. Deyib yalandan qan bağır eləməyək. Oldu. Allah oğlunu da xoşbaxt eləsin İmran. Çox sağ ol. Allah razı olsun. Ne oldu? Kimiydi? Onlardı. Neye gelmiştiler, ne dediler? Uşağa bir şey inemeyebilirler. Yok, şükür Allah'a sağ salamat. Bəs ne deyirdiler? Neye gelmiştiler? Bir sutka vaxt verdiler. Şehir telefonu getirmeye görün. Bir sutkadan sonra ne olacak? Şehir telefonu getirmeye görün. Həsən geliyor. Sen elədin. Sən elədin Telman, sən mənim uşağımı evdən didərgin saldın. Sən bu işlərə səbəbkar oldun. Bir dəfə ağzını açıb o uşağa xeyir dua vermədi. Bir dəfə atalıq eləmədi. Qaldır bu telefonu.
Ha, Arif. Kardeş, ne oldu? Ha, yaxşı. Püf sen yüzüme. Lapa bak köpeği oğlu. Sen bunun boynuna, buxuruna bak. Bunun cemdeyine bak dediği söze bak. Sen evinde 10.000 manat pul yoktu. O kadar elinden tutmuşam ki senin. Gözünden gelsin. Gelecektin inşallah, gelecek. Telman, inşallah. Telman sen bu gelişten benim uşağımı güdaza veresin. Hadi bir de. Telman dur gedeyim. Telman minine ağız açmırsan, hamıdan pul istemirsen. Daşı tök yeteğinden gedek Kamil'in üstüne. Gedek Kamil'den pul isteyeyim Telman. Dıgdıq edeyim ben beynimi harap eleme görüm ağız. Gederim de, şimdi bir şey elə bilmesem gederim. O gördüm kimden ne tapıram da? Ay! Yığa bilmirsən axı heçinə. Kızım demek gecenin bu vaxtı neyini deyirsən, bir imkan ver de. Gecenin bu vaxtı heç kim, heç nə bizə kömək eləməyəcək. Yox, dayan, tapacağım. Vaxt azdı, Telman, vaxt azdı. Ne olar, daşı tökət əlindən gedək. Tapacağım, telefon mağazdaki kıza zəng eləmişdim, dedi ki, kassada 20.000 manat pul var. 20.000'den iş düzəlir. Ha, şimdi evdəkini de qoyarıq, onun üstündə də görək nə edirik. Vaxt azdı, ne olar, Telman, dur gedək Kamildən pul istəyək. Sen dersen de ben Kamil'in üstüne gideyim. Allah'ın yoktu senin. Ne dersen bunu diline getirebilirsen ki ben gidim düşmenin ayağına ondan pul isteyeyim. Ne dersen bu sözleri diyebilirsin Şafika. İmran hadi. Hiç Kamil'in adını çekme İmran hadi. Bayağı sen geleyende telefonu yüzüne bağladın. O özü başa düşecek yalvar ondan iste. Onu gider de yeznesi de gider Kamil'in yanına. Ne kadar keçenden sonra ayıldı deyirsən? Şaqqıltı səsi gələndə qorxdum. Elə bildim başı yerindən çıxdı. Amma sonra özünə gələndə sakitləşdim. Amma İmran, elə bil ürəyimdən bu boyda tikan çıxdı, inanırsan. Anası qurban elə vurdu ki, elə bir yerə xan çınarı sərilmişdi. Deyəsən, mənim üçün torbada pişik var. Kimdir ki? Ernest Telman. Alo? Hə, buyur. Telman əlim, mənim sizə hörmətim var, beydi. Özün demişkən, qəmişimi çəkib dayanmışam kənarda. Hardan yadına düşdüm? İşin düşməsə zəng eləməzdin. Buyur görək. Nə danışırsan? Vay, vay, vay. Kimlərdir bilmirsən? Nə? O qədər. Telman mənim, özüm yaxşı bilirsən ki, məndə o boyda pul olmaz. Və yax, axır sözümü dediyin üçün, mən də açıq danışacağım. Gərək gedəm Kamildən istəyəm. Mən də yaxşı başa düşürəm ki, sən bunun gözümün altına alıb mənə zəng eləyibsən. Və yaxud da xətirmə dəydiyin üçün özünə deyirəm. Gedim Kamildən istəyim. Sən dinən get, sonra gedim. Gedim, Ray, get. Amma bil ki, borc istəyirəm. Düzəldən kimi axırıncı qəpiyinə qədər qaytaracaq. Yaxşı, gedirəm.
Aksakal adamsan, day uzatmıram. Ama bayağı bilmedim neye göre menden ele danıştın. Day biz bir kazana girmişiye kohumuk. Xahiş edirəm, bundan sonra nəzərə al. Mənlə danışanda mübtəda xəbəri yerli yerli. Anam ne inir? Bilmirəm. Xəbərim yoxdur. Mən ayrı evdə yaşayıram. İstəyirsən gedək mən qaldığım evə. Sən harda ayrı yaşayırsan ki? Bir bağ var orada. Dilbərgilin bağında. Gedək ora. Atagil buna nə cəb razı olublar? Atagün bağa gəlmişdi. Biraz əsəbləşdi. Mənə aparmaq istədi, mən də razı olmadım. Çünki mən şərtimi əvvəlcədən qoymuşdum. Onlar ayrıldılar. Vəssalam. Mən indi heç birindən qalmayacağım. Ayrıldılar. Rəsmi şəkildə. Heç məhkəməyə də getmədim. Ana indi hardadır, nəyir? Sən indi harda qalacaqsan? Təsəvvür eləyirəm indi ana ilə üzbəüz gələndə. Mənə necə tənəli sözlər deyəcək? Sən nə deyirdin? Deyirəm, fikrin nədir? Hara gedirsən? Harda qalacaqsan? Necə yəni hara gedəcəksən? Fuad gilə. Fuad gilə? Hədə Fuad gilə. Fuad yoxdur. Sən Fuadsız o evə necə gedirsən? Fuad yoxdur, nədir? Haradadsa gələcək də. İnşallah ki, heç nə olmaz. Sən nə bilirsən, Tilman səni necə qarşılayacaq? Necə qarşılayır, qarşılasın. Bəlkə səni evdən qovdu? Qovacaqsa qovsun. Düşüb ayağına yalvararam. Ən ağır sözlədirsə qəbulumda.
bu addımı mən atmışam. Məsuliyyətini də başa düşürəm. Mən artıq o ailənin üzvüyəm. Yəqin ki, Telman da ayına baxsa yumuşalar. Mənə nifrət eləsə də, Fuadın xətrinə nə baxsa mənə qəbul eləməlidir. Daha gülə xeyir olun. Problem var da. Nə deyirsən? Deyirəm, nəsə fikirli görünürsən, ne bəlkə nəsə problem var. Problemin böyüğünü sürüyüb salıbsan otağına, hələ bir dilin də var danışırsan. Qələtin elə maşınını sür. Hə, Fariz. Telman gülə, özü dedi, bala. Getmək istəyirsə, qoy geçsin. Yaxşı. Əla hazırlaşmışdın, Larisa. Amma gərək bağışlayasan da. Nərgiz getdi, Telman gülə. Fuad gülə? Она умница. О, Имран. Имран? Угу. Кечин, Имран, кечин, гел. Yüz faiz ya Fuat'tan ya da Telman'dan bir haber var. Kemir, sen narahat olma. Fuad'la her şey yaxşı olacaq. Mən belə fikirləşirəm. Yaxşı. Gəlin, gəlin, xoş gəlmişsiniz. Bir də salam mələkim. Keçin. Gəlin, İmran, gəl. Gəlin. Geçin, əyləşin. Salam. Salam. Larisa, zəhmət olmasa qapını bağla. Biz olsan da gedin mətbəxtə bir çay iç. Telman zəng eləmişdi. Aha. Kamil, vəziyyət gərgindi. Telman dedi ki, Fuadı oğurlayıblar. Heyif lə? Oğurlayıblar. Hə? Eşidəndə mən də sənin gününə düşdüm. Deyir, pul istəyirlər. Mənə də pula görə zəng eləmişdi. Deyir, bir sutka vaxt veriblər. Oğruflar nədə? Hə, Kam.
Səsi güclə çıxırdı, kişi zarıyırdı. Neçə gün saxlayandan sonra bugün xəbər göndəriblər ki, bəs pul istəyirik. Nə qədər istəyirlər ki? Onlar nə qədər istəyib bilmirəm, bu məndən 70 min istədi. Bilirsən, Kamil. Hə, bir dəqiqə dayan İmran. Bu nə işlə məşğuldur ki, həmin oğlu doğrasınlar? İnana bilmirəm, ey. Bəlkə yalan deyil. Yox, Kamil, belə yalan olmur. Düzdür, mən telefonla danışdım, sifətini görə bilmədim. Amma kişi sönmüşdü. Belə yalan ola bilməz. Telmana dedim ki, özün bilirsən, məndə o boyda pul yoxdur. Dedi, yalvarıram, İmran, gör haradan tapırsın. Fuada bir şey olmamış, gərək pulu düzəldim. Əl məndən, ətək səndən. Nə imkanım var, əsirgəmə. İmran, sən belə eləm. Sən geri Telmana zəhv vurma. Sabaha qədər gözləyək görər, nə xəbər çıxır. Nə xəbər çıxmalıdır ki? Mən heç desə də inanamıram, Fuad nə əməlin sahibidir ki, ona uğrasınlar, Ya Telman nə işlə məşğuldur ki, onun oğlunu uğrayıb polis desinlər? İnanamıram, İmran. Əgər söhbət həqiqətən Telman dediyi kimdirsə də, görəndə ki, səndən xəbər çıxmır, qayıdıb o da bir də geri zəng eləyəcəksə, Biz pulu hazırlayaraq. Amma sabaha qədər gözləyək, görək nə olur. Nərgiz də getdi, Telman gələ. Telman gədə getdi? Ora? Bəli. Sabah bir onunla da görüşüm. Hər halda qız evin içində olan adamdan. Nəyin nətər olduğunu öz gözlərindən görəcək. Ta tapbaca tapbağa ehtiyac olmayacaq İmran. Sən dünyanın işinə bax da. Gətirib özüyü qaytaran telmandı, ha? Qeyrətin çatır, qızı qəbul eləmə. Sana qurban olum, ya Allah, qələminə şükür. Nə tər yazıb, Adamın üzündə biraz qırmızılıq ola. Əyanıb qabağında deyəsən, Ay, Telman! Əsən üzük qaytarmaqla deyil, onu yazan belə yazan. Biz nə kar əyik ki? Nə bilim Allah, sən bilən məsləhətdir. Vüsal, atan bizə niyə gəlib? Bilmirəm. Siz oturmuşdunuz evdə, nistamoni sivu dedin, gedə kəmir gilə. Bilmirəm, Larisa, mən öz otağımda oturmuşdum. Atam da gəldi, mənə çağırdı.
Yolda soruşdum ki, nə olub? Nədəsə üstümə qışqırdı. Niyə qışqırdı? Sən qız qaçırmağına görə. Anam deyib. Yox. Afaq mənə heç nə deməyib. Nənəyə demişdi, mən də eşitmişəm. Sən Sevdanın qızını qaçırtmısan? Hı-hı. Neydi onun adı? Nərmin. Siz bir-birinizi sevirdiniz. Hı-hı. Amma sənin atanın Yusifdən heç xoşu gəlmirdi. Eşitmişəm. Amma sən onun qızını sevirsən. Olmaz. Kamil bilir? Bilir. Nə dedi? Sevindi. Dedi, toyu da dayan eləyəcək. Даже так. Даже так. Niyə soruşsan ki, Larisa? Что? Deyirəm, suallar nəsə çox oldu. Niyə soruşursan ki? Почему-то мне кажется, что здесь что-то не то. Все это очень странно. Nədir stranlı? Minay xala sizə gələndə nə danışdı? Neynədi, nə danışdı? Kimlən? Sevdanın qızı ilə nə danışdı? Vapşi danışdı? Bilmirəm, Larisa, mən o vaxt evdə olmamışam. Amma Nərmin dedi ki, çox yaxşı qarşılayıb. Hətta ona xoş gəlmirsən də deyib. Minay xala? Minay xala. Sevdanın qızına? Sevdanın qızına. Понятно. Что понятно? Ты ничего. Будьте счастливы. Сау. Ама бу нәрсе нәрсе тапрос оқшады я. Білмірем не. Да так. Обычное женское любопытство. Harada qaldı bu? Niyə zəng eləmir? Gör nə qədər vaxt keçdi. Getdi, getmədi, bilək də. Bəlkə mən zəng eləyim, soruşum. Kimdən? Afaqda. Soruşum, görüm, gedibmi, getməyibmi? Yox, qoy elə biraz da gözləyək. Sən dayan. Gözdə, bu gözüm kimdir? Sən özün kömək.